videomuza geçmezden önce kanala abone olmağı unutmayın. Sizin desteğiniz bizim için önemlidir. NATO Başkatibi Jens Stoltenberg Rusiyanın Ukraynaya müdaxiləsi ilə bağlı açıqlama verib. Telegraf.com xəbər verir ki, Stoltenberg Rusiyanın geri çəkilmədiyini, əksinə qüvvə topladığını bildirib. NATO Başkatibi Türkiyənin Rusiya-Ukrayna müharibəsinin sona çatması üçün, sülh danışıqları üçün göstərdiyi səylərə də toxunub. Stat. Ukrayna ilə Rusiya arasındakı danışıqlara ev sahibliyi etdiyi üçün Türkiyəyə təşəkkür edirəm. Statın sonu. Danışıqların davam etdirilməsini müsbət qiymətləndirən Stoltenberg, Rusiyanın hələ də niyyətinin dəyişdiyini göstərən addım atmadığına diqqət çəkib. Rusiyanın Ukraynadakı hücumlarını azaldacağını eşitdik, amma Rus qoşunları geri çəkilmir. Onlar yenidən mövqelərini dəyişirlər. Rusiya qüvvələrini yenidən qruplaşdırır. Donbas bölgəsində yeni hücuma hazırlaşır. Ona görə də biz daha çox ağrı və əzablara səbəb olacaq. Hücumlar gözləyə bilərik. Stoltenberg söyləyib. NATO Başkatibi Ukraynaya hərbi dəstəyi artırdıqlarını və bunun nəticəsində son 5 həftədə Ukraynanın müqavimətinin asanlaşdığını deyərək, hərbi və maliyyə dəstəyinin ehtiyac olduğu müddətdə davam edəcəyini bildirib. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.